kadar danışın görün formula necə keçdi, konsertlər filan, hansı konsertlərdə oldunuz? A bu hava necə idi? Mən toya getmişdim rayona, ona görə formulada ola bilmədim. Çınara baxanda ab hava hiss olunmur, hələ də çıxa bilmir. Amma Lale, heyf ki, yox idi. Bir dənə möhtəşəm tədbir idi. Bir də onu deyim sənə ki, o cür möhtəşəm tədbirə Çınarla getməyin ləzzəti tamam başladı. Zalimin balası əlində 3 dənə telefon, biri mənim, biri ərinin, biri də özünün. O yana qaçır video çəkir, bu yana qaçır şəkil çəkir. Jurnalistlərdən tez yükləyir deyə Instagrama. Nədən danışırsınız? Nə şıxşqırır bu? Formula 1. Əla idi, super keçdi, super. Formuladan sonra belə olur. Hayal vardım ki, o qulaq tıxacları var, onları tax qulaqla kar olasın. Kimə deyirsən ki, indi olur key bala xanım. Oradakı atmosfer, sürət, adrenalin, super! Ay qız, nə adrenalini? Boş yolu 50 dəfə fırfırranmağa nə var ki? Onlar gəlib Bakının dar tıxaclı küçələrində sürsünlər, görüm necə adrenalin alırlar. Nəysə. Sən niyə qışqırırsan? Adrenalin heç o da deyil. Mən 3 gün maşınsız qaldım, metro ilə getməli oldum işə. Səhər çaspik vaxtı, ora o qədər millətdə oluşur. Havada belə qalırsan, geri düşə bilmirsən. Saatda 300-dən gedirdilər, bir yolu 40 dəfə, 50 dəfə fırlanırdılar. Baxanda başım ərrəndi. Ay qız, mən gündə 100 dəfə evi fırranıram, mənə çıxardıb 10 manat verən yoxdur. O keyfimizi körləmədə görürsən, qəşən atmosferdə danışırım. Ən çox bizim nə xoşuma gəlir, o pit stop deyirləri təkər dəyişən, hə, 5 saniyə. Maşın gələn kimi 5 saniyədə hazırdır, göndərirlər. Orada birdən ağlıma gəldi ki, gözəllik salonlarında da qadının saç düzümünü 5 saniyəyə belə dəyişib buraxsaydılar. Hələ manikür pedikür girirsən, oturan kimi 2 saniyə qayıdır ki, xanım hazırdır, gedə bilərsiniz. Formula 1-in adı da maraqlı deyil, məhəbbət formulasına oxşur. Qadınlara icazə versəydilər formulaya qatılmağa, təsəvvür edin, boş yol, sür özün üçün, sürət məhdudiyyəti yox, necə həl olardı. Yaxşıdır ki, qadınlara icazə vermirlər formulaya qatılmağa. Qulaq az, bir dəfə gələt eləyib Çınarın maşınına oturdum. Qoydu ye üstünə. Axır deyirəm ki, Çınar saxla, lijaçi avtoinspektoru görmürsən? Elə bilib ki, diri avtoinspektordan danışıram. Adi həyatda heç, amma konsertə getdi ya bunu. Bununla konsertin dadı tamam başqadır, amma konsertlər də super keçdi. Konsertlər deyirəm, super keçdi, danış. Eşdirəm. Danış. Əla idi konsertlər. Deməli, birinci 38 yaşında Kristina Aguilera səhnəyə ilə çıxdı. Gələ bir sinif yoldaşlarından. Hamısı da kök. Sən kimi? Eşdirəm. Dua Lipa idman kostümünda çıxmışdı. Cem Rockway necə idi? O da başında kələmlə. Nə kələm, nə göz, nə danışır? Sən elə onların adını düzgün tələffüz edə bilmirsən, hərəsinə bir mız qoyursan. Harada görürük ki, 2-3 gün ərzində bu qədər möhtəşəm konsertlər keçirilsin. Mən şəxsən gələn formulasını belə səbirsizliklə gözləyirəm. Görəsən, kim gətirəcəklər? Lalə, sən də gələn elə, heç olmasa biraz toylara, rayon toylarına ara ver. Gəl bizi ilə, sən də bir o atmosferi hiss elə. Bizim müğənnilərdən tez-tez gedirsən, rayon toylarına. Yenimə yaxın qohumumuzun toyu idi. Bu da mənim formulamdır da. Məhəbbət formulası! Eşidirəm.